Nolihti'ye vurdu. Vurdu Nolihti'ni. Yok, Nolihti'ni vurdu. Bakı-Sumqayıt yolunda sürücü ağla sığmaz hərəkətlərə yol verib. Hərəkətdə olan avtomobil digər maşınları vura-vura təhlükəli vəziyyət yaradıb. İki nəqliyyat vasitəsini vurduqdan sonra anlaqsız yola davam edən sürücü nəhayət öz avtomobilini də aşırmağı bacarıb. Qəza yol patrul xidməti postunun yaxınlığında baş verib. Videoya əsasən xəsarət alanların olmadığı görünür. Sürücünün isə ayıq başla sükan arxasında əyləşmədiyi aşkar ortadadır. Fakt araşdırılır. Bak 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 bak! Hoppa! İndi bunu vurdu. İndi bunu vurdu. Ay, yavaş. Hoppa! Getdi ki, açdı. Açdı.